Ermənistan baş naziri vəzifələrinin icraçısı Nikol Paşinyan ölkədə parlament idarəçiliyi formasından prezident idarəçiliyinə keçilə biləcəyini istisna etməyib. TASS-a istinadən xəbər verilir ki, o bu bəyanatla bazar günü Sisyan şəhərində Mənim Addımım blokunun seçki qabağı mitinqində çıxış edib. Hazırda paytaxtda müşahidə edilən güclü yağış səbəbilə Bakı şəhər icra hakimiyyəti gücləndirilmiş rejimdə çalışır. Bu barədə Bakı şəhər icra hakimiyyətinin mətbuat xidmətinin rəhbəri İsrafil Kərimov bildirib. Kərimovun sözlərinə görə hava şəraitinin dəyişəcəyi ilə bağlı bütün rayon icra hakimiyyətləri məlumatlandırılıb. Hazırda bütün təsərrüfat birlikləri və icra hakimiyyətləri iş başındadır. Rəhbərlik və bütün qurumlar bazar günü olmasına baxmayaraq işləyir. İcra başçısı Eldar Əzizov vəziyyətin nəzarətdə saxlanması üçün lazımi tapşırıqlar verib. Bastainfo.com saytının baş redaktoru Mustafa Hacıbəyli noyabrın 30-da Bakı şəhər prokurorluğuna çağrılıb və ona qarşı cinayət məcəlləsinin 3 maddəsi ilə ittiham irəli sürülüb. Xəbəri Turan agentliyi yayıb. Xəbərdə bildirilir ki, Hacıbəyli Cinayət Məcəlləsinin 281.2 dövlət əleyhinə çağırışlar, 309.2 vəzifə səlahiyyətlərini aşma və 313-cü vəzifə saxtakarlığı maddələri ilə ittiham olunur. Redaktor barəsində polis nəzarətinə verilmə qəti imkan tədbir seçilib. Həftədə 2 dəfə o, yaşayış yeri üzrə sahə polisinə gedib qeydiyyatdan keçməlidir. Nikol Paşinyanı Qarabağ və onun problemlərindən kilometrlərlə aralı tutmaq lazımdır. Onun qədər Azərbaycan təbliğatçılarına yardım edən heç bir Ermənistan lideri olmayıb. Azərbaycan mətbuatında yazılanlara baxın, görün baş nazir haqqında nələr yazırlar. Ermənistan mediasına istinadən xəbər verilir ki, bu sözləri Ermənistan Milli Assambleyasının Xarici Əlaqələr Komissiyasının keçmiş sədri, keçmiş təhsil naziri. Hazırda isə Seyir Sarkisyanın Ermənistan Respublika Partiyasının liderlərindən Armin Aşotyan jurnalistlər qarşısında keçirdiyi briefingdə söyləyib. Aşotyan Qarabağ münaqişəsi ətrafında gedən müzakirələrin gelişindən və Ermənistanın indiki hakimiyyətinin hərəkətlərindən olduqca qəzəbli və narahat olduqlarını dilə gətirib. Bu hakimiyyət Ermənistanın maraqlarını müdafiə etmək qabiliyyətində deyil. Onlar Qarabağda gütdükləri başqa məqsədlərə işi yerli hakimiyyətin oyuncaq qondarma rejimin üstünə yıxaraq nail olmaq istəyirlər. Jurnalistlər Aşotyandan Paşinyanın keçmiş iqtidarın ordusunu talan etməsi ilə bağlı sözlərinə reaksiyasını öyrənmək istəyiblər. Paşinyanın nə Qarabağ, nə də ordu haqqında danışmağa heç bir mənəvi haqqı yoxdur. Əgər müharibə vəziyyəti yaransa və ordumuzun başında Nikol Paşinyan dayansa, o zaman vay bizim halımıza deyə Armin Aşotyan cavab verir.